Volt Azərbaycan Məhdud Məsuliyyətli Cəmiyyətinin fəaliyyətinin dayandırılması ilə bağlı məhdudlaşdırıcı qərarın təkrar tətbiqi barədə qərar qəbul edilib. Bu barədə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyindən məlumat verilib. Volt Azərbaycan Məhdud Məsuliyyətli Cəmiyyətinə məxsus qida məhsullarının çatdırılması müəssisəsində aparılan planlı yoxlama çərçivəsində qida təhlükəsizliyi sayəsində texniki normativ hüquqi aktların bir sıra tələblərinin pozulması faktları aşkarlanıb. Nöqsanlarla əlaqədar söz gedən müəssisə tərəfindən qida məhsullarının çatdırılması fəaliyyətinin dayandırılması, ilkin və dövri tibbi müayinədən keçməyən şəxslərin müəssisədən kənarlaşdırılması ilə bağlı məhdudlaşdırıcı tədbirlərin tətbiqi barədə qərar qəbul edilib.